Ötən gün saat 23 radələrində Axıfə rayonu Köçəskər kəndləri arasında yerli sakinlər Yaşar Yusifovun öldürülməsi, qardaşı Müşfik Zenalova isə xəsarətlər yetirilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 25 yaşlı Sabir Məmmədovun mübahisə zamanı bıçaqlayıcı əmkəndlisi, 40 yaşlı Yaşar Yusifovun sol döş qəfəsinə nahiyəsində xəsarət yetirərək qəssən öldürməsinə, sonuncunun qardaşı Müşfik Zenalovun isə sol kürək nahiyəsində xəsarət yetirərək öldürməyə cəhd etməsinə əsaslı şübhələr məhnedilib. Sabirə Məmmədov şübhəli şəxs kimi tutularaq istintaqa gətirilib, hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.